Mən Bakı Mühəndislik Universitetinin professoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbirisi, fizika riyaziyyat elmləri doktoru professor Vəli Hüseynov. 2020-ci ildən mən Bakı Mühəndislik Universitetində elektrik mühəndisliyi və elektronika mühəndisliyi ixtisasları üzrə mühazirələr, seminarlar və məşğələlər aparıram. Onu qeyd eləmək istəyirəm ki, elektrik mühəndisliyi və elektronika mühəndisliyi üzrə tədris ingilis dilində aparılır. Bu, ikili diplom proqramı əsasında aparılır və dövlət proqramı əsasında aparılır və bura tələbələr tələbə qəbul üzrə dövlət komissiyasından seçiləndən sonra əlavə olaraq seçilirlər və onlar həm ingilis dilində, həm ingilis dilini öyrənirlər, həm Koreya dilini öyrənirlər və burada təhsili beynəlxalq standartlara uyğun şəkildə alırlar. Azərbaycan Respublikası bugün hazırki dövrümüzdə dünyada çox sürətlə iqtisadi cəhətdən bütün göstəricilərinə görə sürətlə inkişaf edən bir dövlətdir. Belə bir dövlət üçün yüksək ixtisaslı mütəxəssislərə, yüksək ixtisaslı mühəndislərə ehtiyac var. Xüsusilə də elektrik mühəndisliyi və elektronika mühəndisliyi müasir dövrün ən öndə duran, ən tələbatı böyük olan ixtisaslarıdır. Burada tələbələr həm Bakı Mühəndislik Universitetinin, həm də Koreyanın İnha Universitetinin sinxronlaşdırılmış tədris proqramları əsasında təhsil alırlar və tədris prosesində onlar dünyanın aparıcı universitetlərinin, o cümlədən Amerika universitetlərinin ən qabaqcıl dərsliklərindən, dərs vəsaitlərindən istifadə edirlər. Və universitetdə tələbələr üçün geniş auditoriya imkanları, laboratoriya imkanları var və burada tələbələrin qazandıqları biliklər, bacarıqlar, vərdişlər imkan verir ki, onlar gələcəkdə müasir tələblərə cavab verən mütəxəssis, mühəndis, mütəxəssislər kimi yetişsinlər və onların gələcəkdə iş tapma imkanları daha böyükdür. İstər onlar Azərbaycanda, istər Koreyada, dünyanın hər bir yerində yüksək ixtisaslı kadr kimi iş tapma imkanları böyükdür. Və mən bu sahə ilə maraqlanan, elektrik mühəndisliyi, elektronika mühəndisliyi sahəsində maraqlanan gənclərimizi Bakı Mühəndislik Universitetində, Bakı Mühəndislik Universitetinin və İnha Universitetinin ikili diplom proqramında təhsil almağa dəvət edirəm və tövsiyə edirəm.